Bütün Azərbaycan gəncliyi bizimdir və Davam Gənclər Hərəkatı bütün gəncliyin xidmətindədir. Siyasi, dini və gender fərqi olmadan bütün gənclik bizim üçün dəyərlidir. Biz Azərbaycan gəncliyinin maariflənməsi və inkişaf etməsi üçün çalışırıq. Bu fikirlər Qusarda Davam Gənclər Hərəkatı və Şahdağ Turizm Mərkəzinin birgə təşkil etdiyi tədbirdə səsləndirildi. Davam Gənclər Hərəkatının sədri Nihat Allahyarlı Azərbaycanda sağlam gəncliyin formalaşdırılması istiqamətində həyata keçirilən layihələrdən söz açdı. O bildirdi ki, ölkəmizdə gənclərin inkişafı ilə bağlı hərəkat tərəfindən müxtəlif istiqamətlərdə layihələr icra olunur. Tədbir çərçivəsində həmçinin Davam Gənclər Hərəkatı və Şahdağ Turizm Mərkəzi arasında memorandum imzalandı. Gənclər üçün bərabər imkanlar yaratmaq məsələsi bizim üçün ən önəmli məsələlərdən biridir. Və bugün Şahdağ Turizm Mərkəzi ilə bizim bağladığımız memorandum bu əlçatanlığın bir mərhələsi, bir təcəssümüdür. Biz digər qurumlarla da müxtəlif memorandum və əməkdaşlıq sazişləri bağlamışıq və bütün bunlar da bir mənalı şəkildə gənclik inkişafına hesablanıb. Çox spektrli, yəni gəncliyin marağına uyğun, gəncliyin üçün cəlb edici olan müxtəlif sahələrdə biz layihələr həyata keçiririk ki, gəncliyin tələbatını ödəyə bilək. Tədbirdə vurğulandı ki, memorandum çərçivəsində gələcəkdə bir sıra layihələr Şahdağ Turizm Mərkəzində təşkil olunsun. Bununla da bölgədə yaşayan gənclər də bu layihələrə cəlb edilsin. Hal-hazırda da bu memorandumdan irəli çıxan məsələlərdən biri də odur ki, biz yay aylarında gənclərimiz üçün pandemiya şərtlərinə nəzər almaqla müxtəlif layihələr həyata keçirək və bu layihələr Şahdağda ekoloji şəkildə təmiz bölgədə baş tutsun və bu layihə çərçivəsində yetişən gənclər Azərbaycan Dövlət Gənclər Siyasətinin öncüllərinə, liderlərinə çevrilsinlər və Azərbaycançılıq ideologiyasını daha böyük məfhumda, daha geniş anlamda yaya bilsinlər. İlk növbədə mən çox şadım ki, bugün biz Davam Gənclər Hərəkatı İctimai Birliyi ilə memorandumu imzaladıq. Bu yaxınlarda sazişlər də imzalayacaq. Birinci növbədə xüsusi gənclərimiz üçün indirimlər olacaq. Gələcəkdə biz çox şad olardıq ki, bizim gənclərimiz belə məkanlarından istifadə eləsinlər. Davam Gənclər Hərəkatının sədri Nihat Allahyarlı həmçinin qeyd etdi ki, hazırda hərəkatın 4 rayonda dayaq mərkəzi fəaliyyət göstərir. İlin sonuna dək daha 4 rayonda belə mərkəzlərin fəaliyyətə başlaması nəzərdə tutulub.